Rövşən Lənkəran haqqını tanıyırsan? Bəli, tanıyıram, haqqında eşitmişəm. Eşitdiyimə görə Lənkəranda anadı olub, hal-hazırda Rusiyada yaşayırdı. Eşitdiyimə görə 2 gündür Türkiyədə öldürüblər. Bəs Ziya Binyadovu necə, onu tanıyırsınızmı? Ziya Binyadovu da belə məlumatımız var, onu da belə vəzifəli şəxsimi tanıyırıq. O yaşayır mı hal-hazırda? Bəli, yaşayır. Rövşən Lənkəran haqqını tanıyırsınızmı? Yox. Bəs Ziya Binyadovu necə? Hə. Kim olub o? Tarixçi. Yaşayır mı? Ölüb. Təşəkkür edirəm. Sağ olun. Tanıyırsınızmı? Bəli. Necə biri idi o? Necə tanıyırdınız onu? Avtoritet adı ilə tanınır da, qanunlu oğru. Onun ölümündən xəbəriniz varmı? Bəli. Onun öldürülməsi sizcə nə demək idi? Nəyə görə öldürüldü? Onu yalan deyərəm, dəqiq bilmirəm. Bəs Ziya Binyadovu necə tanıyırsınızmı? Xeyr. Təşəkkür edirəm. Rövşən Lənkəran haqqını tanıyırsınız? Bəli, tanıyırım. Bəs onu necə bir insan kimi tanıyırsınız? Onun Azərbaycana xeyri çox olub. İnternetdə də var, hamısını baxırıq, görürük, eşidirik. Allah rəhmət eləsin. Yaxşı olun. Allah rəhmət. Bəs Ziya Binyadovu necə? Ziya Binyadovu da o vaxtı vurdular. Azərbaycan düşmənləri vurdu. O da görkəmli xadimlərdən biri idi. Adına Bakı şəhərində prospekt var. Çox gözəl xatırlıyorum. Gözəl insan idi. Allah ona da rəhmət eləsin. Qəni rəhmət eləsin. Çox sağ ol. Minnətdarım. Sağ ol. Rövşən Lənkəran haqqını tanıyırdınız? Deyilən məlumatlara görə Oğur aləminin bir özvədə də yaxşı bir insan kimi tanıyırım. Öldürülməsinə xəbəriniz var mı? İnternetdə yayılan məlumatlara görə bəli. Bəs Ziya Binyadov necə? Ziya Binyadov adını eşitmişəm, haqqında məlumatım yoxdur. Onun öldürülməsindən bağlı bəs? Xeyr. Xeyr. Təşəkkür edirik. Çox sağ ol. Rövşən Lənkəran haqqını tanıyırsınız? Bəli, tanıyıram. Necə biri kimi tanıyırsınız? Hörmətli oğlan kimi tanıyırdı olan. Allah rəhmət eləsin. Heç kim elə taliyə göstərməsin. Bəli, düzgünlüyə layiq oğlan idi. Yəni, indi oğlan düzgün yol gedənlərin biraz kriminalini yol gedirdi, amma oğlan axırı biraz belə də pis qutarır biraz. Yəni, bu qədər yəni. Bəs Ziya Binyadovu necə? Xeyr, tanım. Eşitməz. Xeyr. Rövşən Lənkəran haqqını tanıyırsınızmı? Hə, normal. Yəni, elə dərindən yox, yəni tanıyıram. Necə bir kimi tanıyırsınız? Necə bir kimi? Yəni, hansı bir adam kimi tanıyırdınız? Yəni, nə ilə məşğul olan bir insan kimi tanıyırdınız? Qanuni oğru da. Bəs ikinci sual belədir. Ziya Binyadovu tanıyırsınızmı? Yox. Bir də yadımdan çıxdı, soruşam. Rövşən Lənkəran haqqının öldürülməsindən xəbəriniz var mı? Hə. Sağ olun. Allah rəhmət eləsin. Rövşən Lənkəran haqqını tanıyırsınızmı? Tanıyırım. Necə biri kimi tanıyırdınız? Pristupni Mirdə hörmətli bir oğlan kimi, bir qardaş kimi, kasıbların da ayağı kimi, xaricdə yaşayan azərbaycanlıların arxa dayağı idi, rəhmətli. Belə də yaxşı mənada tanıyırdıq. Öldürülməsinə xəbəriniz var mı? Xəbərim var. Türkiyədə şərəfsizcəsinə güllələnibdir, xəbərim var. Bəs Ziya Binyadovu necə? Ziya Binyadovu əlbəttə tanıyıram. Onu tanımayan azərbaycanlı olmaz ki. Ziya Binyadov Azərbaycan elminin banilərindən biridir. Azərbaycan elminə öz elmi ilə töhfələrini vermiş bir insandır. Əsas məsələsi Quranı Azərbaycan elinə tərcümə edən ilk insanlardandır. Yəni, belə də tanıyıram, akademikimiz olub, alim olub. Tanıyıram, əlbəttə tanıyıram. Onu da öldürüblər, bilirsiniz də? Onu da, əlbəttə, onu da bilirəm, amma yəqin ki, indi bu onsuz günahkarlar, çox günahkarlar bu devlətdə cəzasız qalır. İndi amma bilmirəm, onu dəqiq məlumatım yoxdur. Onun ölümü barədə, onun öldürülməsi barədə xəbərim var. Öldürülənlərin cəzalandırılığından amma xəbərim yoxdur. O barədə məlumatım yoxdur. Onu yəqin ki, siz bilərsiniz də, siz jurnalistlər. Onu daha dəqiqini bilərsiniz. Təşəkkür edirəm. Sağ olun. Rövşən Lənkəran haqqını tanıyırsınızmı? Bəli, tanıyırım. Necə biri kimi tanıyırdınız?
Azərbaycanda sayılıb seçilən oğlanlardan biri kimi tanıyıram. Azərbaycanı Azərbaycanda, Azərbaycandan kənarda, digər ölkələrdə bir yaxşı mənada tanıtdıran, təmsil edən bir ən ali deyərdim, ali oğlanlardan, ən yüksək iş adamlarından biri kimi tanımışam. Ziya Binyadovu tanıyırsınızmı? Bəli, tanıyırım. Nə kimi tanıyırsınız? Akademik kimi, Azərbaycan mədəniyyətində, Azərbaycan incəsənətində, Azərbaycanın inkişafında, gənclərinə tövbə veriləsi bir çox kitabların müəllifi kimi, yazarı kimi bəli tanıyırım. O rəhmətə gedib də, yəqin, eşitmişsiniz? Bəli, bilirəm. Necə rəhmətə gedib? Yox, o barədə məlumatım yoxdur. Təşəkkür edirəm. Rövşən Ləlkən Asqını tanıyırdınız mı? Bəli, tanıyırım. Necə biri kimi tanıyırsınız? Şəxsən tanımasam da, amma belə tanıyıram da. Onu tanımayan belə götürən insan yox. Hə, yavaş yavaş. Necə bir insandır, kaspan dayağı olubdur. Kim kim gelibsiniz? Belə nə tanıyır? Lord illə desə, ilk vardan alı kaspa verən bir insan olur. Belə mən də oturmuşam fiilə. Və sonun ölümündən xəbəriniz varmı? Bəli, eşitmişəm. Necə öldürdü bu? Mən eşitdiyimə görə, yəni internetdə xəbərləri dinlədiyimə görə, oxuduğuma görə güllələyib öldürdüm. Bəs Ziya Binyadovu necə tanıyırsınızmı? Ziya Binyadovu tanımayan insan özünü tanımır. Çünki Ziya Binyadov elə bir insan olub üçün Quran-ı Kərimi tərcümə edən insan olub. Bizcədən bu bəs edir. Bəs məlumatınız varmı ki, o da hal-hazırda yaşamır? Bəli, o rəhmətə gedir. Allah rəhmət edir. Cəmir onları. Təşəkkür edir. Buyurun.